Philips'in mikseri dadlı şirniyyatlar hazırlamanıza imkan yaradır. Mikserin çırpma və xəmir üçün başlıqları mövcuddur. İstər krem hazırlayın, istərsə də xəmir. Seçim sizindir. Nəticədən isə ürəklə arxayın ola bilərsiniz. 450 watt gücə malik mikser yumurtanı tez bir zamanda çırpacaq və mükəmməl qabarmış keklərinizin dadı hamının damağında qalacaq. 5 sürət sayından sizə lazım olan sürəti təyin edərək ideal nəticə əldə edəcəksiniz. Bütün bunları rahat formada etməyiniz üçün 3 litr həcmində kasası var. Başlıqların çıxarılması da olduqca asandır. Tək bir düyməyə basmaqla başlıqlar rahat şəkildə çıxarıla bilir. Etibarlı və güclü mikserlə qolunuzu yormadan süfrənizə ləzzət qatacaqsınız.